artıq Kəlbəcər və Ağdam təhvil verilib, növbədə Laçındır. Laçın, Kəlbəcər, Ağdamın döyüş şəraitində olmadan, daha doğrusu desə, bəyanata uyğun olaraq qaytarılması Azərbaycan nə verdi və Azərbaycan qazancı nədir ümumiyyətlə bu Kəlbəcərin, Laçının və Ağdamın belə qaytarılmasında? Hoş gördük Fərid bəy, sizi də tamaşa sıralarınızda salamlayıram. Təbii ki, Kəlbəcərin, Ağdamın qansız qadasız geri qaytarılması çox müsbət addımdır. İki dəstəyərlərimiz ölmədən, heç kəs yaralanmadan Azərbaycan əsgərinin elə öz gücü ilə o torpaqlarımız geri qaytarıldı. Bildiyiniz kimi, döyüş səhnəsində, döyüş meydanında Azərbaycan əzici üstünlük qazandı. Bütün dünyanın gözü qarşısında Ermənistan ordusu məhv oldu, Ermənistan iqtisadiyyatda çöktü, Ermənistan rəhbərliyi rəzil günə düşdü. Eyni zamanda erməni əsgəri bizim əsgərlərin qabağından doşan kimi qaçdı. Nəticə itibarı ilə biz Şuşanı işğaldan azad etdik. İşğaldan azad edən kimi deməli, bütün dünya ayağa durdu. Əsasən Rusiya öz mövcudluğunu qoruyub saxlamaq üçün, təsir dairəsini müəyyən qədər saxlamaq üçün bu bölgədə həm də barışdırıcı missiyadan çıxış edən tərəf kimi özünü göstərmək üçün belə bir təşəbbüsdə bulundu və biz də bütün reallıqları nəzərə alıb bəyanat imzaladıq. Yəni biz Azərbaycan prezidenti də imzaladı. Eyni zamanda Ermənistanın baş naziri o arxada imzaladı, üzə çıxa bilmədi. Bu işin təşəbbüskarı Rusiyada bu bəyanatı imzaladı. Nəticə etibarilə nə qədər irəliləmişdi o ərazilər bizim nəzarətimizdə qaldı. Eyni zamanda işğal altında olan torpaqlarımız ki, nəzərdə tutulur, cümlədən Kəlbəcər, bunlar da qansız qadasız işğaldan azad olunmağa razılaşdırıldı. Buna görə çox müsbət aldı. Eşad bəy, indiki dövrdə ölkədə və ölkə xaricində ictimai siyasi durum hansı yerdədir və söhbət gedir Azərbaycan cəmiyyətindən? İndi bu müharibənin birinci mərhələsi bitdi. İndi növbəti mərhələdir. O döyüş meydanında biz qalib gəldik. Amma digər sahələr var ki, diplomatik sahələr var, danışıqlar var, beynəlxalq aləmdə bu çəkişmələr var. Bu mərhələ başlayıb. Paralel olaraq da bizim orada məskunlaşmağımız məsələsidir, ordularımızın yerləşdirilməsi məsələsidir, sərhədimizin dəqiqləşdirilməsi məsələsidir, infrastrukturun qurulması məsələsidir, xeyli işlər var. Və bu qonşularla danışıqdan başqa, eyni zamanda beynəlxalq səhnədə bu danışıqlar, bu məsələsidir. Bunlar çoxlu işlər var, yəni müharibənin ikinci fazasına daxil olduq. Müharibə bitdi, amma münaqişə tam bitməyib. Təbii ki, biz maksimalistik, biz istəyirdik ki, işğalçıları ərazilərimizdən tam çıxardaq, sərhədimizi bağlayaq. Amma bir də reallıq var. Bizim istəyimizdən fərqli olaraq böyük güclər var ki, bunların təsiri var. İndiyənə qədər bildiyiniz kimi bu bölgə Rusiyanın təsir dairəsində olub. Bizim indiyənə qədər bir adım irəli getməməmizin səbəbkarlarının biri də Rusiya olub. İndiki halda da təbii ki, Rusiya da öz mövcudluğunu burada qoruyub saxlamalı idi. Bizim də maraqlarımız var, Rusiyanın maraqları var, Türkiyənin maraqları var, Qərbin, Fransanın, Amerikanın digərlərinin maraqları var. Ona görə bu maraq müstəvisində çəkişmələr gedir. Biz bu mərhələni ağlı keçməliyik. Mən həmişə deyirəm ki, dekabrın birinə qədər Azərbaycanda xüsusi sabitlik olmalıdır. Tam vahid güc kimi özümüzü nümayiş etdirməliyik dünya. Bu danışıqlarda da sözümüzü deməliyik. Bildiyiniz kimi, ölkə başçısı da elan elədi ki, Dağlıq Qarabağ deyilən yerə heç bir status verilməyəcək. Status verilməyəcəksə, deməli, bundan sonraki mərhələdə addımlarımızı düz atmalıyıq. Rusiya təbii ki, çalışacaq ki, müəyyən qədər köməklik göstərsin, möhkəmlənsin burada, MÇS-i gəlsin, digəri gəlsin. Bizim qardaş Türkiyə bu həm bizim müdafiəçimizdir, həm bizim qardaş ölkədir. Eyni zamanda bu bölgədə öz maraqları olan ölkədir və o da çalışacaq ki, möhkəmlənsin və Rus qoşunları gəlib, indi Türk qoşunları da gələcək bura. Amerika, Fransa, bunlar Rusiya təzyiq edirlər ki, nəyə görə biz oyundan kənarda saxladın. Bu oyuna Türkiyə qarışdı. Fransada görürsünüz, çox isterik bəyanatlar verirlər. O artistlərini, o sənət adamlarını yığıb bəyanatlar verirlər. Senatlarında bu Dağlıq Qarabağın müstəqilliyin tanınması ilə bağlı bu məsələ qaldırılıb. Bu belə bir təzyiqlər olacaq. Biz bu mərhələni rahat keçməliyik. Ağıllı keçməliyik, təmkinli keçməliyik. Ermənistan özündə artıq bəyan edirlər ki, indən belə Ermənistanın özünü mövcudluğu sual altında qaldı. Azərbaycan bu danışıqları aparacaq, eyni zamanda Ermənistanla bağlı mülkü iddialar qaldırılacaq, Ermənistan rəhbərinin hərbi cinayət törətməsi ilə bağlı, insanlıq əleyhinə cinayət törətməsi ilə bağlı məsələlər artıq hüquq müstəvisində qaldırılıb. Yəni, xeyli bizim görəcək işimiz var. Mən dediyim odur ki,
Bu mərhələdə biz sakitliyi, sabitliyi qoruyub saxlamalıyıq. Son günlər müharibədən dərhal sonra əsasən xaricdə olan bu qrant üzərində oturmuş bir xeyri qisim qurumlar, şəxslər var. Bunlar fəallaşıblar. Bir mənalı hücuma keçirlər. Azərbaycan güya bu müharibəli ucuzdur. Ölkənin başçısını ittiham edirlər, digər adamları ittiham edirlər. Bunlar yanlışdır. Biz kənara belə ölkə daxilinde deməli sabitliyin olmamasını, qarşı durmamasını göstərə bilmərik. Mən dəfələrlə demişəm ki, bu qrant alanına təsadüfə demir. Ölkə daxilində də başlayıblar bunlar, ölkədən xaricdə də. Vahid mərkəzdən düymə basılıb bunlara, bunlar indi Azərbaycanı qaralamağa başlayır. Bizim indi Azərbaycanı qaralamaq yerimiz yoxdur. Nə də ölkənin rəhbərliyini qaralamaq yerimiz yoxdur. Bu mərhələni sakit başa vurmalıyıq. Eyni zamanda, bayaq dediyim kimi, hüquqi müstəvidə də qələbəmizi möhkəmlətdirməliyik. Ona görə, yəni, bu məsələlərdə, deməli, ölkə başçısında gördüyü çıxış oldu. Bu qarşı durma yaranması bizə sərf eləmir. Yəni, deyək ki, kimsə ittiham eləsin, cavab, ittihamlar səslənsin, bu bizə sərf eləmir. Bu Ermənistanın daxilində bu ittihamlar var, bir-birini hamı satqınlıqda, xəyanətdə ittiham edirlər və onların özləri də pis, rəzil durumdadır. Biz müharibəni udmuşuq. Bu adamlar soruşurlar, kim udub müharibəni? Ruslar deyir ki, Azərbaycanlılar müharibəni udub, türklər müharibəni udub. Kənardan deyirlər, eyni zamanda ruslar da burada qazanç qazanıb, amma bəziləri də deyir ki, Azərbaycanlılar, türklər udub müharibəni, Azərbaycan tam qalib gəlib, ruslar da rəzil günə düşüb, ermənilər məğlub olub. İndi ölkəmizin daxilində də belə hava yaradasan, o sərt, qeyri-ciddi və qeyri-real bəyanatlarla kimisə ittiham edəsən, əsasən rəhbərlikdən söhbət gedir. Bu, bizə sərf edən variant deyil. İndiki dövrdə prosesi aparan kimsə də hansı siyasi qüvvəsə onun əli güclü olmalı. Ona görə səbirli olmalıyıq və heç kəs də fikirləşməsin ki, deyək ki, biz bunlardan az bir vətəni istəyirik. Mən də istəyirdim ki, bütün torpaqlarımız işğaldan azad olsun. Ermənilər də tamam çıxardaq buradan. Siz də istəyirdiniz, başqası da. Bu əgər mümkün olmadısa da, reallıqda nə varsa da biz bununla hesablaşmalıyıq və addımımızı düzgün atmalıyıq. Bak, bu vəziyyət belə. Eşad bəy, Azərbaycan cəmiyyətində bir qrup insanın narazı salan məsələlərdən biri də hökumət nümayəndələrinin qəribə bir açıqlamalar verməsidir. Məsələn, bir deputat gedir çıxır, deyir ki, Ermənistan Azərbaycan təzminat ödəməsi də önəmli deyil. Digəri deyir, digər bir səfir deyir ki, mədəni muxtariyyət verilə bilər ermənilərə. Eyni zamanda Milli Məclisin sabiq deputatı olmuş Əsabil Qasımovun istehsal etdiyi Karmin Umuları Xankəndində indi görsənir. Yəni, əslində cəmiyyəti də qıcıqlandıran hökumət nümayəndələri deyilmi və hökumət bu adamlara nə etməlidir? Bu adamlarla bağlı ittihamlara mən də qoşuram. Bunları ittiham eləmək ayrıdır. Bir də var, ümumi prosesi ittiham eləmək ayrıdır. Yəni, biz bu müharibədə heç nə qazanmamış demək olmaz. Bu günahdır. Biz müharibədə çox şey qazanmışıq. Amma bu adamların əməlləri təbii ki, qınanmalıdır. Qeyri-ciddi adamlardır. Bax, bu saxta seçkilərin nəticəsi belə olur. 5-ci kolon nümayəndələrinin seçilməsi belə olur. Dövlətçiliyi bilməyən adamların seçilməsi və yaxud təyinatı belə olur. Tək bunlar deyək ki, çoxlu sayda belə adamlar var. Bir xeyri qisim deyək ki, bunlar təmizlənməlidir və təmizlənəcək. Bunun üçün də bu mərhələni keçməliyik biz. Mən də başa düşürəm. Adama ağır gəlir. Qeyri-ciddi bəyanat verən adamlar gəlir parlamentdə bu ölkəni təmsil edə bilməz. Erməni qarşı olanlar var. Bu parlamentdə ölkəni təmsil edə bilməz. Çünki onların heç biri gözə etiraz eləmədi. Və bütün xəyanətin də, satqınlığın da bir tərəfi də buradan getdi. Bu 5-ci kolona işləyənlər, qan qarışıqlar var bunlardır. Şübhəli xeyir adamları var, saxlananlar var, digərlər var. Təbii ki, bu ittihamları mən normal qəbul edirəm. Amma bir də ümumi prosesə qara yaxmanı qəbul eləmirəm. Çünki xaricdən düymə basılıb və adamlar ümumi prosesi qaralayır. Ki Azərbaycan heç nə udmuyor burada. Mən istəyirəm siz bu məsələyə də toxunasınız. Bəzi siyasi şəxslər qeyd edirlər ki, ölkənin əsas problemi, yəni Qarabağ məsələsi həll olunandan sonra ölkədə bir anonsu verilən həqiqi islahatlar başlayacaq və demokratik Azərbaycan uğrunda bir proseslər gedəcək. Bu gün real görsənirmi bu şərtlər? Bu suallar tez-tez verilir və müddət qoyulur. Nəzərə alaq ki, pandemiyadır, dünyada pandemiya gedir, o cümlədən Azərbaycandadır. Mən qısa müddətdə hansısa referendum keçiriləcəyini, ses keçiriləcəyini proqnozlaşdırmıram, başqalarına fərqli olaraq, reallığa baxıram və inanmıram ki, qısa müddətdə deyək ki, 3 aydan sonra hansısa bir tədbir gördü, 4 aydan sonra tədbir gördü. Amma bir şey realdır ki, əvvəldən fərqli olaraq artıq Azərbaycan xalqı qalib xalqdır. Və bizim xalqımız da o saxta seçilənləri, bəyəxsiz dediksə, o tip adamları parlamentdə görmək istəməyəcək. Və ölkə rəhbəri də bundan, bu prosesdən nəticə çıxarıb düşünürəm ki, müəyyən qədər ara sakitləşəndən sonra bu addımları atacaq. Azərbaycanda indiyənə qədər atılan addımlar
Bunlar bu ciddi islahatlar filan deyil. Çoxsu deyil. Bu yer dəyişmələr var, müəyyən qədər kadr yer dəyişmələr var. Amma bizim istədiyimiz konstitusiyon fundamental islahatlar deyil. Fundamental islahatlar, konstitusiyon islahatlar həyata keçirilir ki, bu həm hakimiyyət bölgüsü məsələsində, idarə etmədə, digər sahələrdə burada normal bir islahatlar keçirilir. Yəni, yeni baxış olmalı. Bu hələlik yeni baxış yoxdur. Və mən düşünürəm ki, bu məsələ paralel yetməlidir. Bir tərəfdən Qarabağda məskunlaşma, infrastrukturun qurulması, yeni bir böyük bir tikinti meydanına çevriləcək Qarabağ. Bu ərazilərdə işlər getməlidir və orada təyinatlar yeni düşüncəli, müasir düşüncəli, iş bilən adamlara həval olunmalıdır. Və onların deputatı da fərqli adamlar olmalıdır. İdarə etməsində olanlar da, hüquq mühafizə sistemində olanlar da və paralel olaraq da bu siz dediyiniz bu islahatlar həyata keçirməlidir. Amma qısa müddətdə keçiriləcəyi ağlabatan görünmür. Siz qeyd etdiniz Qarabağa köçürülmə ilə bağlı. Azərbaycan hökuməti hansı hallarda ermənilərlə azərbaycanlıların birgə yaşayışını təmin edə biləcək sizin fikrinizə? Azərbaycan hakimiyyəti ermənilərlə azərbaycanlıların birgə yaşayışını təmin etmək məcburiyyətindədir. Çünki o ermənilər əgər Azərbaycan arasında yaşayırsa və bunların müəyyən qədər bu işlər aparılmalıdır. Çünki o silah tutan kim varsa onlar hamısı qaçıb gedəcək. Dinc burada kim yaşamaq istəyirsə, Azərbaycan qanunlarına tabi olub yaşayacaq. Yox, yaşamaq istəmirsə gedəcək. Təbii ki, burada o Rusiyanın müəyyən o şovinist dairələri var ki, bunların da istədikləri, arzuladıqları odur ki, burada bir gərginlik olsun. Rusiya da uzun müddət qalsın. Bizim o uzun müddət kiminsə qoşunu burada saxlamaq niyyətimiz yoxdur və saxlamamalıyıq. Bunun üçün orada kim qalacaqsa Azərbaycan qanunlarına uyğun digər vətəndaşlar kim bunlar qalmalı? Yox, kimisə cinayəti varsa, kimisə qorxursa, hürkürsə, perspektiv görmürsə bundan çıxıb gedəcək. Ona görə biz o bölgədə sabitliyi saxlamalıyıq. Bizim ordumuz da orada olacaq, hüquq mühafizə orqanları da orada olacaq. Heç kəs də tələsməsin, hər şey bir gün içində baş vermir. İndi mən başa düşürəm, Rusiya ora milyonlar vəsait xərcləyir. Bir tərəfdən özünü göstərməlidir, bölgədəki o mövcudluğunu sübut eləməlidir. İkinci tərəfdən kiminsə başqa niyyətləri də ola bilər. Və ya Rusiyanın özü də bilməlidir, orada sülh məramlı da bilməlidir ki, onların məqsədi nə olur olsun, biz ayrı gizli məqsədlərin həyata keçirməsinə imkan verməyəcək. Çünki bura Azərbaycanın ərazisidir, Azərbaycanın ərazisində nə Rusiya, nə başqaları heç kəs at oynada bilməz. Sülh məramlıdır, sülh məramlı misiyə yerinə yetirməlidir. Yoxsa MCS gəldi, ondan sonra fövqəladə hallar gəldi, burada bir qurdum, nəsə yaratdım filan, elə şey zat yoxdur. Və biz də tələsirik hamımız, bir vətəndaş olaraq, millət olaraq tələsirik ki, bu deməli oranı tez nəzarətə götürür. Amma hər şeyin zamana ehtiyacı var. Görürsünüz, Türk qoşunları ilə bağlı təskərə də qəbul olundu, onlar da gələcək. Bu nəzarət mexanizmi bircə həyata keçiriləcək və eyni zamanda oralarda da hər yerdə Azərbaycan digər bölgələrində olan kimi idarə etmək, yerli idarəçilik elə formalaşacaq. Bizim hüquq mühafizə sistemi də oturacaq, digər sistem də oturacaq orada. Yenə deyirəm, yaşamaq istəyən yaşayacaq, yaşamaq istəyən çıxıb gedəcək. Onda belə başa düşmək olar ki, Qarabağda indi yerləşdirilmiş Rus sülh məramları və digərləri bir neçə müddətinə artıq ərazilərdən çıxarılacaq. 5 illik müddət götürülüb və hesab edirəm bu 5 il müddətdə bir reallığı da görək. Təsəvvür elə ki, digər bir variant olsaydı, Ruslar orada bir növ siper rolunu oynayır. Digər variant olaydı o PKK-çılar kimi. Ermənilər oradan gəldi, bir silah attı, getdi, gəldi. Sonra da bundan qaçıb gedib həmişə Rus sərhədçilərinin arxasında gizlənirdi. Düzdür, biz daş atırdıq, gedib Rus sərhədçilərinin başına dəyirdi, bir bəhanə olurdu. İndi qoy Ruslar özləri buranı götürsünlər, yəni bu mühafizəni götürürlər öhdələrinə. Ermənilər də quzu kimi buradan çıxasınlar. Amma başqa o niyyət güdməsinlər. Bir qismi şovinist dairələrin niyyəti var ki, bura Rusiyanın nəzarətinə keçsin. Elə şey zat yoxdur, olmayacaq. Biz müharibənin birinci hissəsini qalib gəlmişik. Bu da ərazilərimizi, çox böyük hissəsini ərazilərimizi işğaldan azad etmişik. Müəyyən mərhələdən sonra da o yerdə qalan ərazidə Rus qoşunları da çıxacaq, digərləri də çıxacaq. Azərbaycanın tam yuridiksiyasında o bölgə fəaliyyət göstərəcək. İmzalanmış məlum bəyanata əsasən Azərbaycan Naxçıvanla bir dəhliz birləşdirəcək Azərbaycanla Naxçıvanı. Bu dəhliz Azərbaycana nə verəcək? Bu dəhliz Azərbaycana çox şey verəcək. Əvvələn Naxçıvanla Azərbaycan birləşdi. Azərbaycan birbaşa quru yolu ilə gedib Türkiyəyə çıxır. Avropaya çıxır. Eyni zamanda burada bu dəhliz vasitəsilə müxtəlif ölkələrin bu ticarət əlaqələri yerləşdirilir, həyata keçiriləcək. Biz buradan da, iqtisadi baxımdan da uduruq burada. Burada Azərbaycanın da maraqları var, Türkiyənin maraqları var, Rusiyanın maraqları var, Çinin maraqları var, Əfqanistan yolu deyirlər.
bu xətt gəlib keçir. Azərbaycan bu baxımdan çox şey qazandı. Həddən az çox şey qazandı. İndi bəzən deyirlər ki, bu Laçın dəhlizi. Laçın dəhlizi nə paralel? Bu bizim bu dəhlizimiz açıldı. Müəyyən müddətdən sonra Laçın dəhlizi də o bizim tam nəzarətimizdə olacaq. Amma eyni zamanda bu dəhliz vasitəsilə Türkiyədə həm Xəzərə çıxdı, həm Orta Asiyaya çıxdı. Yəni perspektiv üçün çox böyük əhəmiyyət olan bir hadisə baş verdi. Müəyyən dövr keçəcək, zaman keçəcək, bizim təzminatlarımız var. Bu təzminatları verə bilməyən ermənilər, təbii ki, o müəyyən qədər o bölgələr var. Zəngəzur var, digər bunlar təhvil vermək məcburiyyətində qalacaqlar. Ona görə dəhlizin əhəmiyyəti həddən artıq böyükdür, bunu düz qiymətləndirməliyik. Perspektiv üçün də biz deməli, bu dəhlizimiz vasitəsilə həm quru avtomobil yollarını, həm dəmir yollarını inkişaf elətdirməliyik, bu sahədə fəaliyyətimizi genişləndirməliyik.